Qarlı hava şəraiti ilə əlaqədar olaraq Azərişıq ASEC istər paytaxt Bakı, istərsə də bölgələrdə gücləndirilmiş iş rejimində çalışır. Bütün şəbəkələr əlavə mal, material və texnika ilə təmin olunub. Rəhbər heyət hamı iş başındadır. Qəza xidməti isə hər gün olduğu kimi 24 saatlıq xidmətini davam etdirir. Dünən gecədən etibarən pisləşən hava şəraitinə baxmayaraq elə bir ciddi qəza halı qeyd alınmayıb. Olan açılmalar isə ən qısa vaxtda aradan qaldırılır. Bütün abonentlərimizə müraciət edirik. Hər hansı bir qəza halı, açılma qeyd alındıqda dərhal 199 çağrı mərkəzi ilə əlaqə saxlasınlar və 199 çağrı mərkəzimiz bütün ölkə ərazisini əhatə edir.